Yardımlı rayonunun Honuba kendi yaxınlığında meşə zolağında yanğın başlayıb. Bu barədə Fövqəladə Hallar Nazirliyinin böhran vəziyyətlərində idarə etmə mərkəzinə məlumat daxil olub. Məlumatla əlaqədar Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin, Yanğından Mühafizə Bölmələri, Xüsusi Riskli Xilas Etmə Xidmətinin və Cənub Regional Mərkəzinin şəxsi heyəti, həmçinin Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Meşə Təsərrüfatı Mərkəzinin əməkdaşları və yerli sakinlər yanğın söndürmə işlərinə cəlb olunub. Hal-hazırda yanğının söndürülməsi istiqamətində operativ və təxirəsalınmaz tədbirlər davam etdirilir. İlkin məlumat əsasən, təxminən 15 hektar sahədə xəzəl, kölköz, qurumuş ağac kötükləri və qismən ağaclar yanır. Bildirilib ki, ərazi mürəkkəb relyefli dağlıq ərazidə yerləşir. Ətraflı məlumat veriləcək.